Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Sevinç Sevil bacıları ailə qurublar. Elariz elə foto yaydı ki. Amerikada yaşayan müğənni Elariz Məmmədoğlu həmkarları ilə arxiv fotosunu paylaşıb. Telegraf.com xəbər verir ki, sənətçinin paylaşdığı görüntüdə müğənnilər Manaf Ağayev və gəlinlik donu geyinmiş Sevinç Sevil Səfərovalar yer alıb. Fotoların nə zaman və harada lentə alındığı qeyd edilməyib.